Ayten Hanım'a değil, bizim bu hadise baş verenden bugüne kadar kendimizin əhalisinə, ailə üzvlərimizə, qohumlarımıza o qədər təzyiqlər olub, o qədər sıxışdırmalar olub, o qədər hədələnmələr olub ki, yəni bir sözlə səsinizi batırın, biz istədiyimizi eləyəcək deməkdir. Xeyr, biz səsimizi heç vaxt batırmayacağıq. Bu haqsızlığın sonuna qədər gedəcəyik. İlkin azad olana qədər. 14 may tarixində Bakıda Fəvvarələr Meydanında Kriminal Dövlət İstəmirik şüarı altında etiraz aksiyası keçirilib. Aksiyada ictimai siyasi fəallar, müxalif partiya üzvləri, jurnalistlər, LGBT fərdləri və s. iştirak edib. Aksiyaya gələnlər arasında Tovuzun Dondarquşçu kəndində azyaşın Nərmin Quliyevanı öldürməkdə təqsirləndirilən İlkin Süleymanovun ailəsi də olub. Onlar aksiyaya qısa zaman öncə yaşadığı binanın liftində boğazına kəsici alət dirənərək hədə-qorxuya məruz qalan jurnalist Aytən Məmmədovanın timsalında jurnalistlərin yanında olduqlarını bildirmək üçün gəldiklərini deyirlər. Aytən xanıma bugünün edilən haqsızlıq bütün Azərbaycan Azərbaycan xalqına edilən haqsızlıqdır. Bütün Azərbaycan xalqının səsinin kəsilməsi deməkdir. Biz Aytən xanımın yanındayıq. Bu haqsızlığa son verilsin. Bir jurnalistin səsini batırmaq, yəni o qədər mi asandır? Bugün tək bir jurnalistdən getmir söhbət. Artıq burada çox jurnalistlərdən gedir ki, bizim bu hadisədə jurnalistdən qabaq da biz elə düşünürük ki, artıq biz də düşünürük ki, biz də belə düşünürük ki, burada bəli, İlkin Süleymanov məsələsinə görə jurnalistə hücum olunub, onun səsi batırılmağa çalışıbdır. Lakin bu nə qədər davam edəcəkdir? Bu haqsızlığa son verilməlidir. İnsanlar tək Aytən xanıma deyil, bizim bu hadisə baş verəndən bugünə qədər kəndimizin əhalisinə, ailə üzvlərimizə, qohumlarımıza o qədər təzyiqlər olub, o qədər sıxışdırmalar olub, o qədər hədələnmələr olub ki, yəni bir sözlə səsinizi batırın, biz istədiyimizi eləyəcək deməkdir. Xeyr, biz səsimizi heç vaxt batırmayacağıq. Bu haqsızlığın sonuna qədər gedəcəyik. İlkin azad olana qədər bugün haqsızlığa son verilsin. Aytən xanımın yanındayıq. Çünki Aytən xanımın bugün başına gələn, xoşa gələn hadisə deyil. Bütün dünyada söz azadlığı deyə bir şey var. Artıq Aytən xanım bu məhkəmə, biz artıq elə düşünürük ki, bu məhkəmədə baş verənləri o efirə verdiyi üçün bugün onun başına gəlib bu hadisə. Ona görə də bu haqsızlığa son verilməlidir. Günahsız insanlara bu zülüm edilməməlidir. Həmçinin İlkin Süleymanov oğlundan haqsızlığa son verilməlidir. Parlanmış məmurların bu həngamələrinə son verilməlidir. Nə qədər insanlar əzmək olar, nə qədər insanları məhv etmək olar. Son verilsin. Cənab Prezidentə də səslənirik. Cənab Prezident, baxın, millətinizə baxın, əhalinizə baxın. Görün, kimlər onların başına hansı oyunlar açır. Siz, hər şey sizdən asılıdır. Əgər istəsəniz, bu harınlamış məmurların səsini batıra bilərsiniz. Biz sizdən bunu istəyirik. Haqsızlığa son verin. İlkin Süleymanovun atasısınız. Nə deyə bilərsiniz? Aytən xanımın ilkini müdafiə elədiyi üçün ona təzyiqlər olur. Eyni zamanda biz tərəfdə ilkinə dəstək olanların hamısına təzyiqlər olur. Məsəl üçün, qardaşımı işdən çıxardıqlar. Oğlumu işdən çıxardıqlar. Qonşumuzu hədələdilər və tək işdən çıxarılma söhbəti deyil. Ümumiyyətlə təzyiqlər, bəli. Bu təzyiqlər hava qədər davam edəcək. Prezident buna son qoymalıdır. Prezident istəsə buna son qoyar və bu haqsızlıqlar aradan qalxar. Arzu edirəm ki, Prezident bizim səsimizi eşitsin. Əgər bizim səsimizi eşitsə, onda bu haqsızlıqlar aradan qalxar. Aytən xanım da Allah ona güc qüvvət versin, öz sağlamlığına qovuşsun inşallah Aytən xanım. Və biz onun arxasındayıq. Bir xalq olaraq jurnalistlərə heç kəs təzyiq etməməlidir. Çünki Azərbaycanın qanunları var. Söz azadlığı deyə bir qanunları var. Bu azadlığı heç kəsin, yəni jurnalistlərin əlindən ala bilməz. Bu haqsızlığa son verilməlidir. Milləti, insanları əzmək olmaz. Əzmək olmaz. Axı insanları əzdikcə insanlar daha çox haqqını tələb eləyəcək. Ona görə biz də istərik ki, dövlət rəhbərliyi baxsın. Bu cəmaata baxsın ki, haqsızlığa son versin. Olmaz belə. Bu qədər əzilmək olmaz. İlkinin anasısınız, siz də gəlməyiniz. Nə deyə bilərsiniz?
Mən ülkinin anası kimi, bir Azərbaycan qadını kimi, Azərbaycanlı kimi, üzümü tutub Aytənə bir ana kimi. Tovuz rayonundan buraya biz Aytən üçün, dəstək üçün gəlmişik. Ona görə ki, Nərmin olayı, Tovuz rayon Dondarquşu kəndində Nərmin olayınla bağlı haqsızlıqla, günahsız yerə 2 il yarımdır mənim oğlum dəmir barmaqlar arasında. Prezidentimizin böyrünə ladan verib, çiyninə pagon verib, özünə istədiyi kimi şərait yaratdığı saxta məmurlar tərəfindən mənim qapım bağlanıb, mənim ailəm bugünə düşüb, əsl nəcabətim sarsılıb, əsl nəcabətimi kökdən tərpədiblər. Ona görə prezidentimizə üz tutub, müraciət edirəm ki, bir Azərbaycanlı kimi İlham Əliyev cənabları, İlham Əliyev prezidentimiz, sizdən artıq dərəcədə xahiş edirəm. Aytənə olan təzyiqlər əsasında gəlmişik biz. Ona görə ki, Aytənə olan təzyiqlər əsasında ilkinin cinayətgərlər başına açdıqları zülümləri Aytən, vabşi jurnalistlər, cəmi jurnalistlər açıqladığı üçün Aytəni ilkini o dərdə salanlar Aytəni də o dərdə salmaq istəyirlər. Ona görə mənim səsimi, mən səs verirəm. Bütün bu el kimliyindən asılı olmayaraq devletimizdə yaşayan bir canlı insanlara, istəyib istəməyənlərə belə haqsızlıqlara son qoysunlar. Prezidentimiz özü ona bir şərait yaratsın ki, belə saxta məmurların cəmaatı belə əzməyinə yol verməsinlər. Aytən də bilsin ki, bir ana kimi, ölənə kimi Aytəni dəstəkləyəcəyik biz. Hər bir jurnalistimizi, Aytəni yox, hər bir jurnalistimizin əzilməyə imkan verməyəcək Azərbaycanlılar. Süleymanov Şeyh Salmanoğlu, İlkin nəmsi. Mən buradan bir kəlmə prezidentimizə müraciət edirəm, cənab prezident. Azərbaycanın birinci xanım, Mehriban xanım. Siz nə təhər imkan verirsiniz ki, bir qrup halınlanmış dövlət məmurlarıdır. Xalqa əssin, xalqa zulüm eləsin. Biz səsimizi bu eşitdirməyə gəlirik. Çörəlmək yox deyəm. Ağlatmaq var. Ağlamaq yox, ağlatmaq var. Haq yolunda haqsızları ağlatmaq var. Bizim qarşımızdakı məqsəd odur. Haqsızları, bizə zülm edənləri ağladacağıq biz. Bizə zülm edənləri, günahsız yerə bizə şər böhtan edənləri ağladacağıq. Biz onları etdiklərini özlərinin başına keçirəcəyik ki, bu qədər günahsız yerə insanlara zülm etmək olmaz. Bizi bugünkü gündə əzirlər. Hər gündə əzirlər bizi. 2 il yarımda hər dəqiqə əzirlər bizi. Təhdidi yox. Obşu kəndi, əsil necabətimi, çörək yediyim ailələri. Bütün günü əzirlər. Gecə çavağa, gündür axşama biz əzilirik. Daha düzdə bilmirik bu dərdə. Düzdə bilmirik bu dərdə. Qabağını alan yoxdur. İstəsələr də, istəməsələr də, haq yerini tapmalıdır. Bu xalqın səsinə səs verilməlidir. Sonunda mütləq həqiqət zəfər qələbə çalmalıdır. Kimlərəsə dayaq dururlar, kimlərəsə qüvvə verirlər, kimlərəsə həmrəy olurlar. Bizi də bərbad eləyib, tarmar eləyirlər.